Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Belarus ərazisindən Ukraynaya raket və hava zərbələrinin indirildiyini iddia edib, bununla bağlı açıqlama verən Silahlı Qüvvələrin sözçüsü Aleksandr Şputun bildirib ki, rəsmi Minsk təlim poligonlarında döyüş tədbirləri həyata keçirir. O, həmçinin bildirib ki, Rusiya bütün diqqətini Mariupolun ələ keçirilməsi və Ukraynanın şərqinə yönəldib. Rusiya işğalçıları Mariupolu ələ keçirməyə, İzyum şəhəri ərazisində hücum əməliyyatı aparmağa və Donetsk istiqamətində müdafiələrimizi yarmağa cəhd edir. Cənubi Bujada da düşmən qonşunlarımızın irəliləməsinin qarşısını almağa çalışır. Hətta Xarkovda bu məqsədlə minalar yerləşdirilir. Belarus silahlı qüvvələri isə ölkənin hər yerindəki poligonlarda əməliyyat və döyüş hazırlığı tədbirləri keçirir. Ukrayna Belarus sərhədinin mühafizəsinin gücləndirilməsi üzrə tapşırıqların icrasına 4 tabor taktiki qrupu cəlb edilib. Belarus Respublikası ərazisindən Ukraynadakı hərbi və mülki infrastruktur obyektlərinə raket və hava zərbələri endirilməsi ehtimalı var.